var. Denken boşalmalıdır, təzili sürətlə başlayacaq. Azərbaycan Silahlı Qüvvələrinin Fərrux istiqamətində mövqelərin dəqiqləşdirilməsi məqsədi ilə keçirilən profilaktiki tədbirlərdən yeni görüntülər yayılıb. Həmin görüntüləri sizə təqdim edirik. 24 nömrəli mövqeydə diplomat olaraq bizim bölmələr ateşə tutulur və kəndlilər silahlarla silahlanır. Müqavilərini tanış olmuşsunuz. Sizin Putin qol çəkiblər, cənab prezidentimiz qol çəkib, bizim də cənab İlham Əliyev qol çəkib, bir də ki, Paşinyan qol çəkib. Belə deyil. Qol çəkiblərdə, yəni mülki əhalilərdə silahlı olmayacaq, bu sürməlanlı şəkildə olsun, siz də öz misiyanızı yerinizə getirdiniz. Amma birinci gündə siz öz misiyanızı yerinizə getirdiniz. Çünki bizim mövqeylər müfəmmədə olaraq digər dönmələrin qarşılığında ateş açıb. Biri dünənlər var, bizim 24 nömrəli mövqeyə erməni silahlı qüvvələrindən ateş açıb. O dediyizdən sən də onu təşkil edin. Kira, batın, batın, batın. Biz bundan da bir 5 3 gün bundan qabaq elan eləmişdik də, maşından elan eləmişdik ki, Azərbaycan ərazisinin torpağıdır və Ermənistanın ordusu Dağlıq Qarabağın ərazisini tərk eləməlidir. Buna qol çəkiblər də, Ermənistan ordusu vaxt istəmişdir ki, Dağlıq Qarabağın ərazisini tərk eləyək. Buna da nəzarət eləməliydiniz ki, amma siz günkü gündə bunu nəzarət eləmirsiniz. Biz də bunu mikrofonla, dəfələrlə Ermənistan xalqına, yəni Azərbaycan ərazisində yaşayan Ermənistan əhalisinə çatdırmışdıq ki, bizim ərazini tərk edin. Армянские сказали, что вы хотите из азербайджанской территории. И они согласились. С нами согласились. Вы сказали, что нам где-то 3-5 дня временно. И в это вы должны. В это дело вы должны. Умятля, а? Умятля, товарищ майор. Умятля, здесь в Убарада сколько человек было. Вахт везде. В Убарада, да. Мялмастандарды. Bir 15-20 gün bundan qabaq biz hər tərəfini məlumatlandırdıq.